Voenno-siyasi kierivenstvo Ukrainy prodolzhay kontroluvaty. Rusiyanın hərbi siyasət rəhbərliyi Ukrayna ətrafında və Rusiya-Ukrayna müharibəsi cəbhələrində vəziyyətə nəzarət etdirməklər davam edir. Aktiv fazanın başlanğıcından 24 gün keçdi. Gün ərzində istər düşmənin, istərsə də silahlı qüvvələrimizin və müdafiə qüvvələrimizin vəziyyətində mövqeyində hərəkətlərinin xarakterində ciddi dəyişiklik baş verməyib. Lokal əhəmiyyətli taktiki döyüşlər gedir. Düşmən qüvvələrinin cəmlənməsinin əsas istiqaməti dəyişməz qalıb. Yuzum Valnava Mariupol, Kherson, Nikolayev. Gün ərzində qoşunlarımız düşmənə güclü zərbələr endirib. Sumı və Nikolayev vilayətlərində bir neçə arxa cəbhə darmadağın edilib. İlk məlumata görə, Rusiya Federasiyasının Cənub hərbi dairəsinin 8-ci ümüqoşu ordusunun komandanı məhv edilib. Məlumatınız üçün bu ordu Donets xalq respublikası və Luqansk xalq respublikası millisinin təminatına cavabdeh idi. Son 8 ildə Donbasda baş verən hadisələrə görə əsas məsuliyyət sahibi idi. Çox güləcəksiniz, amma bu Çernobayevka hava limanının yaxınlığında ardıcıl olaraq 6-cı dəfə baş verir. Hərbi hava qüvvələri hər zaman olduğu kimi əla işləyir və gün ərzində 12 hava hədəfi məhf edib 100-cü rus təyərəsinin məhf edilməsinə cəmi 3 vurulmuş təyərə qalıb. Vurulmuş helikopter sayı bu rəqəmdən keçib. Düşünürəm ki, biz bu gün bunu qeyd edəcəyik. Mariupol müdafiəçilərinə ayrıca xüsusi təşəkkürlər. Onlar müstəsna cəsarət və peşəkarlıq nümayiş etdirən 400 minli şəhəri qoruyan, yerli sakinləri öz bədənləri ilə əhatə edən Ukrayna dəniz piyadaları korpusu, Ukrayna milli polisinin bölmələri və ayrıca xüsusi təyinatlı az və layihə. Əziz Başa qardaşlar, edir. Cəsarətiniz, qəhrəmanlığınız, müstəsna hərbi peşəkarlığınız bizə Mariupol problemini ən yüksək beynəlxalq səviyyədə həll etmək imkanı verir. Qazandığınız hər dəqiqə yerləri Mariupoldan xüsusi dəhlizlərlə çıxan və ya qoruduğunuz şəhərdə qalan Mariupol sakinlərini xilas edir. Qəhrəmanlığınıza görə sizə təşəkkür edirik. Ukrayna rəhbərliyi bütün mümkün və qeyri-mümkün beynəlxalq mexanizmlərdən istifadə edərək Mariupolun azad edilməsi və xilas edilməsi Можливі і неможливі міжнародні механізми